Tarih Efir'de değerli tamaşaçılar, hatırladığım telefonlarımız açıldı. 510-0204 ve 69-74 SMS ünvanımız da açıldı. Buyurun. Zeng vurun, SMS'lerinizi de çalışırıq cevablandıraq. Hatta telefon zenglerine cevap verdikçe ben artık buradan qeyd edirəm neçə SMS cevablanır. Onu nəzərə alıram. O ki, qaldı biraz bundan qabaq xanımın zenginə istəyirəm. Yalçın müəllim onu cevablandırsın. Buyur, doktor. İlk növbədə səbəb aşkar olmalıdır. Onun için de təbii ki, müayinə olunmalıdır, müayinəlikdən keçməlidir. Ancaq belə götürəndə yəni disbakterioz səbəb ola bilər. Yəni bir çox hallarda ishalların dayanıqlı ishalın olması disbakteriozla bağlı ola bilir. Bəzi hallarda yəni infeksiya, xronik infeksiyanın olması, bir də uzun müddətli yəni bu hallar baş verirsə, bağırsaqda belə deyək, el arasında deyirlər, sürüşkənlik yaranır. Və təbii ki, yəni, ilk növbədə dəqiqləşdirilməlidir, səbəbindən asılı olaraq da müalicə eləmək mümkündür. Eyni zamanda xanım qeyd elədi, ağzında acılıq olur səhərlər. Bu da əksəriyyət hallarda öd kisəsi ilə bağlı olur. Əgər öddə durğunluq varsa, yəni teyxanın çayından istifadə edə bilər. Amma ishallarda yəni, bir sıra məhsullar var ki, onlardan yəni, məsələn, biri qastren çayıdır, yəni çay formasındadır. İki filtr bağlama dəmlənir, yeməkdən yarım saat əvvəl qəbul olunur. Tək halda isə bir çox bitkilər var ki, yəni adi çoban yastığı, aptek çoban yastığı çiçəyi, palıd qabığı, boyma dərən otu, bunlardan daz otu, yəni bunların dəmləməsindən, yəni həm hərəsindən bir hissə götürüb qarışdıra bilər. Eyni zamanda elə bu bitkilərin əksəriyyəti qastren çayının tərkibində var. İstifadə edə bilərlər. Çox sağ ol. Təşəkkür edirəm. Mədaltı bəzində yoxlatsın, bəzən mədaltı yani, bəzində bütün daxil orqanlar, bəli. İsal ola bilər. Bəzən zobu da, zobun bəli. Özü də verə bilir, yəni ödlə bağlı ola bilir mədaltı. Bəzi halda xanım qeyd elədi, dərmanlar qəbul edir ürəklə bağlı, bəzi hallarda dərmanların əlavə təsiri kimi də olur və xüsusən antibiotiklərin uzun müddətli qəbulu, yəni disbakteriya nəticəsi bu. Alo? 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 Tamaşaçımız görünür, gözləməyə səbiri çatmadı. Amma bizim SMS-lərimiz olduqca çoxdur. Mən istəyirəm, Ulduz xanım, bunu siz cavablandırasınız. Xahiş edirik, dabanda olan şpora aid bir çarə deyin. Şpora deyəndə ki, yəni birisi o ağrılarla müşahid olan daban ağrılarıdır. Və el arasında bəzən duz yığılmasıdır deyil. Buyuruz. Ona eləmək olar, adicələ propolisin yağın hazırlayıb sürtmək olar, çox yaxşı köməkdir. Və elə propolisin özündə, məsələn, azca əritmək lazımdır. Əgər bərk şpordan söhbət gedirsə, bərkdirsə, həmin nahiyə qoymaq lazımdır və sarmaq lazımdır ki, qalsın. Bərkəndən sonra təzən onu bir də yumşaldıb, yumşaq şəkildə yenə həmin nahiyə qoymaq olar. Yaxşı kömək edir. Özdə isti vannalar eləmək lazımdır. Bu daban istiyə ilə döyür. Yəni, burada bəli. Biraz o mühiti qıcıqlandırmaq, biraz hərəkətə gətirmək lazımdır. Bir də Nusxan belə bir şey demişdi bir xanım, o yodla 5 dənə aspirin məsələsi. O təsir edir, çox yaxşı təsir göstərir, amma tam demək olar ki, məsələn, gərək üstünə düşəsən, bu bir aya sağalmır. 6 aylarla müalicə lazımdır, bunu bilməlidir adam. Və bir dənə də resept deyə bilərəm, o da kömək edə bilər. Essensin hər hansı bir balaca şüşədə essens tökmək lazımdır və çiğ yumurtanı ora qoyursan, yumurtanın ağzı örtülənə qədər essens tökmək lazımdır. Haradasa bir 10-15 gün qalır, 10-15 gündən sonra yumurta əriyəcəkdir esensin içərisində. Onu taxta qaşıqla qarışdırıb, təkcə yumurtanın pərdəsi ərimir. O pərdəni çıxartmaq lazımdır və bunun içərisinə 50 qram kamfora yağı tökülür. Alınmış məhlulu, amma yaxşı olar ki, qıraqlarına, ətrafına düşməmək üçün ətrafına bir polietilin nəsə geyildirilsin. Həmin şporun üzərinə bu demək, yaxma şəklində qoyulur, sarınır. Bunu demək bir həftə, 10 gün etmək lazımdır. Təşəkkür edirəm. Çox sağ olun. Bir dənə bizdə SMS o qədər xəstəliyi yazıb ki, xanım. Yazır ki, salam, mənim mədaltı vəzim ağrıyır, kalitim var, qaraciyərimdə pilənməm var, hal pozğunluğum var, normal deyil, zob da var, təbii üsulla müalicə var. Varmı? Yəni, bu tipdə xanıma mən nə istəyirəm deyəm. Birinci növbədə çalışmaq lazımdır. Heç olmasa 2 həkimin, 3 həkimin müayinəsindən keçmək. Hepatoloqa müraciət eləmək lazımdır, bu bir. Gastroenteroloqa müraciət eləmək lazımdır, bu iki. Ginekoloqa müraciət eləmək lazımdır, bu üç. Ən azı bu üçünün
Əlavə daha kimsə təklif edirsiniz, yoxsa ən azı bu üçünü heç olmasa müayinəsindən keçin və bu üçünün müayinəsindən keçəndən sonra onların üçünün birlikdə təyin elədiyi müalicə vasitələrindən istifadə eləmək lazımdır. Amma təbii üsullar var, təbii üsullardan müalicə üsulları var. Buyurun. Səhvəm isə zob da dedi. Yəni, bəli, zob da var. Da yəni, belə bir problem var da, fikir etməyəm. Əksəriyyət hallarda yəni, insanlar buna əhəmiyyət vermirlər. Yəni, orqanizmdə bütün orqanların bir-birinə qarşılıqlı təsiri var, bir-birinə çox sıx əlaqəsi var. Yəni, bir orqanda uzun müddətki bir proses, hətta patoloji... ödü də yoxdur, çünki əməliyyat olunub, ödü də götürülüb. İndi o cümləni də biraz aşağıda idi. Yəni, bəli. Bir orqanda hansısa bir patologiya həddindən artıq inkişaf eləyirsə, vaxtında və yaxud da düzgün müalicə almırsa və digər orqanların zədələnməsində, çünki bir orqanda olan patologiya digər orqanların gücə daha güc artıq işləməsinə səbəb olur və bu da orqanizm ümumilikdə maddələr mübadiləsinin pozulmasına, bütün normal fəaliyyət göstərməsinə maneçilik törədir. Ona görə, məsələn, belə hal görmə pozğunluqlarında profemin çayından məsləhət görmək olar, istifadə eləsin. Yəni, ödlə bağlı da dedik ki, yəni, öd kəs xaric olmuş insanlar, yəni, hepartaya çayından istifadə edə bilərlər. Təşəkkür edirəm. Mən daltı vəzinə görə də belə bir bitki yığım var, pankreas. 4 paket istifadə etsə, yaxşı nəticə verər. Yəni, daltı vəzin bütün iltihabı xəstəliklərində gözəl nəticə verir. Yəni, xanım istifadə etsin. Bu paketi siz özünüz hazırlayırsınız, bənövşə yaşıl aptekində. Bəli, özümüz hazırladıram ki, bax, bu Ulduz xanımın əgər istəsəz, yəni müalicə vasitəsi kimi o preparatlardan istifadə eləmək, o zaman yaşıl aptekə müraciət eləməlisiniz. Yaşıl aptekində nömrəsini bayaq dedim, 492, yəni 012 ilə 492-2953-dür. Bənövşə yaşıl apteki isə bilirsiniz ki, demək, neft şirkəti ilə üzbəüz olan qala qapısından içəri girən kimi olacaq. Həm də orada fitoklubun biri yerləşir ki, o fitoklubdan da hansı bir Herbaflora şirkətinin məhsullarını ala bilərsiniz. Herbaflora şirkətinin məhsullarını isə orada demək, topdan satış qiymətini ala bilərsiniz. Bu da çox gözəl bir şeydir ki, belə ki, Herbaflora şirkətinin məhsulları hamısı müalicə vasitələridir, meyvə, tərəvəz mənşəli, bitki yığımları, çaylar və s. Odur ki, məsələn, hal-hazırda isə yağlar, sıxılma üsulü ilə hazırlanmış, soyuq sıxılma üsulü ilə hazırlanmış yağlar, balqabağ yağıdır, qara zirə yağıdır, çox gözəl yağlardır. Heç xarici yağlara müraciət eləmək lazımdır. Belə ki, öz Respublikamızda gözümüzün gördüyü və bildiyi şeylərdir ki, tərtəmiz hazırlanır, rahatdır və sağlamlıq üçün də zərərsizdir. Çünki hal-hazırda bir eşitdizdə yaxşı bir təklif də oldu ki, artıq yüksək dövlət səviyyəsində qərar qəbul olunur ki, ölkəyə modifikasiya olunmuş bitkilərin gətirilməsinə xüsusi qadağa qoyulur, xüsusi yüksək cərmələr qoyulur və o bitkilərin, meyvə tərəvəzlərin və s. ölkəmizə gətirilməsi təşkil edən adamlar ən yüksək vəzifələrdə olduqca ən yüksəkdə cərmələrlə müşahidə olunacaq. İndi yaxında qanun təsdiqlənəcək inşallah. Doğrudan da bu çox böyük bir problemdir. Bütün dünyada bu problemin həllinə. Bizdə isə Azərbaycanda Herbaflora şirkəti çalışır ki, Azərbaycanda saf məhsullardan istifadə eləsin. Həmçinin də xaricdən gətirdiyi məhsulların da ən safını, yəni özü bilavasitə şirkət rəhbərliyi, özü gedir o məhsulun bəzən yığılmasında da xüsusi öz adamlarını göndərib iştirak elətdirir. Demək, bizim SMS-lərimizin içində çox belə maraqlı SMS-lər var. Məsələn, yazır ki, salam, necəsiz, məndə qripdən sonra boğazım qıcıqlanır, öskürürəm, içmədiyim dərman qalmayıb, xeyri yoxdur, xahiş edirəm, çarə deyəsiz. Bax, biraz bundan qabaq dediyimiz şeydir. Yəni, öz başına içmədiyi dərmanları qəbul edir, digər orqanları zədəliyir. Buyuruz, İlhamə xanım. Bu virus infeksiyaları son zamanlarda demək olar ki, hamı üçün bir problemə çevrilib. Bu virusların törətdiyi fəsadlar da çoxdur. Onların qalıq əlamətləri də uzun müddətli bəzən davam edə bilər. Bunun üçün birinci növbədə virusdan, bakteriyalardan qorunmağın əsas üsulu immun sistemini möhkəmləndirməkdir. İmmun sistemini möhkəmləndirmək üçün bir çox vasitələr var. İçmə tabletlərdir, içmə otlardan dəmləmələrdir, əsas da idmandır, bir də düzgün qida rejiminin qurulmasıdır.
Bu viruslardan viruslardan əmələ gətirdiyi xəstəliklər əsasən yuxarı tənəffüs yollarının iltihabına gətirib çıxarır. Bu iltihabı proseslərin sorulması üçün də insanlar bir çox vasitələrə əl atırlar. Özləri məsləhətsiz antibiotiklar qəbul edirlər, hansı öskürək dərmanı tanıyırlarsa, apteklara müraciət edirlər, orada müxtəlif növ öskürək dərmanlarının hamısını demək olar ki, istifadə edirlər, sonra da şikayət edirlər ki, keçmədi, keçmədi. Ən yaxşı üsul yaxşı olardı ki, öz müalicə həkimlərinə müraciət eləsinlər, burun boğazlarından mütləq yaxmalar götürülməlidir onların, yoxlanılmalıdır, əgər bu öskürək uzun müddətli davam edirsə, heç bir şeylə çarə tapılmırsa. Müayinələrdən keçməlidir. Təşəkkür edirəm. Biz birazdan bu xəstəyə də cavab verəcəyik ki, yəni bitkilərlə hansı bitkilərdən istifadə eləyərək müalicə eləmək olar. Amma hər halda yenə də deyirəm, ən azı heç olmasa digər həkimlərə getmək istəmirsə, heç olmasa fitoterapevtlərə müraciət eləsinlər. Biz isə qısa reklam fasiləsindən ayrılıq, reklamlardan sonra bir yerdə olacağıq, bizdən ayrılmayın.